Rusiyada yaşanan böhran isə bu ölkədə çalışan azərbaycanlıların gəlirlərinə ciddi təsir edib. Nəticədə Rusiyadan Azərbaycana göndərilən pulun həcmi azalıb. Amma maraqlı bir məqam da var. Azərbaycandan Rusiyaya kifayət qədər böyük məbləğlər köçürülüb. Moskvadan Akşin Sabiroğlunun reportajı. Bu ilin ikinci rübündə Rusiya ilə Azərbaycan arasında şəxsi pul köçürmələrinin ümumi məbləği 225 milyon dollar olaraq açıqlandı. Bu isə eyni ilin keçən dövrü ilə müqayisədə 40% azalma deməkdir. Rusiya Mərkəzi Bankının verdiyi rəqəmlərə görə 2015-ci ilin ikinci rübündə fiziki şəxslər tərəfindən Rusiyadan Azərbaycana pul köçürmələri də 44% azalıb. Rusiyadan Azərbaycana pul köçürmələrinin azalmasının başlıca səbəbi Rusiya ki maliyyə problemləri ilə əlaqədardır. Əvvəla iş yerləri get-gedə azalır. Bundan başqa əhalinin alıcılıq qabiliyyəti aşağı düşür. Əhali daha qənaətlə xərcləyir və daha az ərzaq məhsul alır. Azərbaycandan isə Rusiyaya pul köçürmələri əksinə artıb. Əgər ötən ilin ilk yarısında Azərbaycandan Rusiyaya 74 milyon dollar göndərilmişdirsə, bu ilin eyni dövründə bu rəqəm 91 milyon dollar olub.